insanlara və dostlarına hamı deyirəm, vətəndaşlarına deyirəm, 50 manata 5 ilini satırlar, yəni 20-10 manata. Bu adam vətəni də satar, bu adam arı, avrını da satar, ləyəqəti də satar, şəxsiyyətini də satar, hər şeyi satar. 50 manata 5 ilini satan insan insan deyil, sadəcə olaraq. Qəlbi insana bənzər heyvandır, heyvan. Çox üzücü, nasıl sizlərdən bu dediyim acaq?